Salam değerli həmkarlar, hər vaxtınız xeyir olsun. Azərbaycan dili dərslərimizə davam edirik. Bugün elmi üslub haqqında danışacağıq. Elmi üslub nədir? Biz üsluplar haqqında danışdıq. Üslubların nə olduğunu bildik. Bədii üslub haqqında danışdıq. Bugün isə elmi üslub haqqında və sual-cavab şəklində 20 sual və 20 cavab. Bir sözlə elmi üsluba dair 20 sual və 20 cavab. Birinci sualımız belədir. Elmi üslub nədir? Elmi üslub tərif belə verilir ki, milli elmi təfəkkürün təzahür formasıdır. Elmi üslub müxtəlif elm sahələrinin dilidir. Demək, elmi üslub milli elmi təfəkkürün təzahür formasıdır və müxtəlif elm sahələrinin dilidir. İkinci sualımıza baxaq. Elmi üslubun əsas xüsusiyyətləri hansılardır? Məntiqilik, ardıcıllıq, konkretlik, dəqiqlik və terminsıxlığı. Demək, elmi üslubun əsas xüsusiyyətləri məntiqilik, ardıcıllıq, konkretlik, dəqiqlik və terminsıxlığıdır. Bu nə deməkdir? Elmi üslub deyəndə, elmi üslub əlbəttə ki, məntiqə əsaslanır. Ardıcıllıq, bəli, elmi üslubda hər hansı bir elm öyrənilərkən ardıcıl elm sahələri ardıcıl öyrənir. Yəni, biz, məsələn, Azərbaycan dili elmini ardıcıl başladıq. Fonetikadan başlayıb üslubiyyata qədər ardıcıl olaraq öyrənirik. Bu ardıcıllıqdır. Konkretlik əsas xüsusiyyətlərindən biri konkretlikdir. Bəli. Elmi üslub konkret, dəqiq faktlara söykənir. Dəqiqlikdir. Elmi üslubda bütün hər şey dəqiq verilməlidir və elmi üslubu terminsiz təsəvvür etmək mümkün deyil. Elmi üslubun ən əsas xüsusiyyətlərindən biri də burada termin sıxlığının olmasıdır. Elmi üsluba xas olan sözlər terminlər adlanır. Yəni terminlər elmi üsluba xas olan əsas sözlərdirlər. Dördüncü sualımız belədir. Elmi üslubda nələr daha çox işlənir? Mürəkkəb cümlələr, modallıq bildirən sözlər və ifadələr. Demək, elmi üslubda cümlələr daha çox mürəkkəb olur. Mürəkkəb cümlələrdən çox istifadə olunur. Modallıq bildirən söz və ifadələrdən daha çox istifadə olunur. Elmi üslubda yazılan əsər bilirik ki, dili çətin olur. Bunu oxuyub başa düşmək bir qədər çətindir. Bəs bizim elə 5-ci sualımız bu barədədir ki, elmi üslubda yazılan hər hansı bir əsəri oxuyub başa düşmək üçün nə tələb olunur, nə lazımdır? Yəni, məsələn, mən tutaq ki, ixtisasım Azərbaycan dili ədəbiyyatdır. Azərbaycan dilinə ədəbiyyata aid olan hər hansı bir elmi əsəri oxuyub başa düşə bilərəm. Bəs digər fənlərə aid, hər hansı bir, məsələn, riyaziyyata aid, fizikaya aid, kimyaya aid, hər hansı bir elm əsəri oxuyub başa düşmək istəsəm, nə tələb olunur, mən nəyi bilməliyəm? Burada iki tələb var. Birinci budur ki, həmin elm əsərdə işlənən terminləri başa düşmək. Yəni, o elmi üslubda terminlər bilirik ki, çox işlənir. Həmin o əsərdə işlənən terminlərin mənasını bilmək lazımdır ki, o əsəri oxuyub başa düşə bilək. Amma bununla da iş bitmir. İkinci də sintaksi anlamaq tələb olunur. Sintaksi anlamaq o demək deyil ki, yəni biz məsələn mürəkkəb cümlədə orada mübtədanın xəbəri bilək. Belə deyil. Sintaksi anlamaq o deməkdir ki, orada mürəkkəb anlayışlar arasındakı əlaqəni dərk eləyə bilək. Terminlərin mənasını biləndən sonra həm də müxtəlif anlayışlar var. Həmin anlayışlar arasındakı əlaqəni dərk etmək lazımdır. Altıncı sual belədir. Elmi üslubda fikri daha yığcam ifadə etmək üçün nədən istifadə edilir? Elmi üslub bilirik ki, dəqiqlikdir, konkretlikdir. Biz bayaq bu barədə dedik. Bəs burada fikri daha yığcam ifadə etmək lazım gəlir. Bundan ötürü nədən istifadə edilir? Bax, bundan ötürü cavab budur. Düsturlardan, rəqəmlərdən, müxtəlif formullardan, qrafik vasitələrdən, diaqramlardan, cədvəllərdən, bunlardan istifadə edərək elmi üslubda yazılan hər hansı bir əsəri daha yığcam ifadə etmək mümkün olur. Yeddinci sual belədir. Elmi üslubda nələrə yol verilmir? Nələr elmi üslubda olmaz? Obrazlıq olmaz. Emosionallıq olmaz. Çox mənallıq, mətnaltı məna. Bunlar hamısı aiddir. Bilirik nəyə? Bədii üsluba aiddir. Bunlar yol verilməzdir. Və müxtəlif fikrin müxtəlif cür anlaşılmasına, burada tək mənalı sözlərdən
istifadə olunur və demək burada istisnalar var. Mötərizə çərçivəsində istisnalar var. Yəni məsələn ədəbiyyata aid yazılan ədəbi hər hansı bir yazıçı şair haqqında yazılan elmi üslubda yazılan bir məqaləyə, bir dissertasiyada, bir elmi məqalədə əlbəttə ki obrazlıq, emosionallıq, çox mənalıq, mətnaltı məna müəyyən dərəcədə yer verilə bilər. Ona görə də bunlar elmi üslubda yazılan əsərlərdə bunlara yol verilmir, amma müəyyən istisna olan hallar vardır. 8-ci sualımız belədir. Elmi üslubda fikirlər necə ifadə olunur? Yəni fikirlər necə olur elmi üslubda? Fikirlər necə verilir? Bir mənalı. Burada elmi üslubda fikirlər, çıxarılan hökmlər, cümlələr, ifadələr bir mənalı olur. Yəni burada çox mənalılığa yer verilə bilməz. 9-cu sualımız belədir. Elmi üslubda sözün daşıdığı funksiya nə adlanır? Biz dedik ki, ötən dərs bədii üslub haqqında danışanda dedik ki, bədii üslubda sözün daşıdığı məna olur onun poetik funksiyası və həmin sözdə adlanır poetizm. Elmi üslubda isə sözün daşıdığı funksiya olur sözün terminoloji funksiyası və terminoloji funksiya daşıyan söz də adlanır termin. Və elmi üslubun elə bil canı, qanı termindir. Elmi üslubu terminsiz təsəvvür etmək mümkün deyil. 10-cu sualımız belədir. Termin nədir? Müəyyən elm sahəsinə aid sözlər. Terminlərin çoxu o elmi bilən mütəxəssislərə aydın olur. Yəni termin haqqında onsuz da məlumatımız var. Bizim leksikada bu barədə keçmişik. Termin hər hansı bir elm sahəsinə, müəyyən bir elm sahəsinə aid olan sözlərdir ki, onların çoxu da, hamısı yox əlbəttə, çoxu həmin elm sahəsinə aid olan mütəxəssislərə aydın olur. Yəni o elmdən başı çıxan hər hansı bir insan həmin elmə aid olan terminlərin mənasını başa düşə bilir. Və terminlər bilirik ki, iki cür olur. Bir, yalnız termin kimi işlənən sözlər, bir də həm müştərək həm də termin kimi işlənən sözlər var. 11-ci sualımız belədir ki, yalnız termin kimi işlənən sözlər, bu sözlər necə olur? Yəni, yalnız termin kimi işlənən sözlər əsasən alınma sözlərdir və beynəlmilər xarakterli olur belə sözlər. Yəni, dilimizdə işlənən, yalnız termin kimi işlənən sözlər, məsələn, elə fonetika, leksika, leksikologiya, amonim, sinonim, antonim və sair çoxlu miqdarda mən dediyim demək bu sözlər aiddir dilçilik elminə. Bunlar alınma sözlərdir. Sözlərin özündən görür ki, bu sözlər alınmadılar və beynəlmiləl xarakteri daşıyırlar. Və bir daha təkrar edim ki, yalnız termin kimi işlənən sözlər tərcümə olunmur. Tərcümə olunmur, yəni daha doğrusu həmin sözü dildə həmin sözü dəyişmək gərəksiz olur. O söz olduğu kimi qalmalıdır. 12-ci sualımız belədir. Həm termin, həm də müştərək söz kimi işlənən sözlər. Bəs belə sözlər necədir? Belə sözlər daha çox bədii və publisistik üslubda işlənir. Həm termin, həm də müştərək söz kimi işlənən sözlər. Daha çox bədii üslubda və publisistik üslubda bu cür sözlər işlənirlər və bu sözlər demək həm ümumiştirlər, həm də yerinə görə termin kimi işlənə bilən sözlərdir. Testlərə çox düşür. Məsələn, hansı sözlər yalnız və yaxud da sözlər verilir, neçə söz yalnız termin kimi işlənə bilər, neçə söz həm ümumiştirlər, həm də termin kimi işlənə bilər və s. Belə sözlər dilimizdə çoxdur. Məsələn, dilçiliyə aid elə xəbər sözü, say sözü, sifət sözü çoxdur bu cür sözlər. 13-cü sualımız da bu barədə deyir. Deyir ki, belə sözlər termin kimi işləndikdə necə olur? Yəni həm müştərək həm də termin kimi işlənən sözlər. Belə sözlər termin kimi işlənərkən əlavə mənalarını itirir. Digər mənalarını itirir. Tək mənalı olur və terminə çevrilir. Məsələn, tutaq ki, bəzən hətta elə söz var ki, o bir neçə elm sahəsinə aid ola bilir. Məsələn, bax, kök sözünü götürsək, kök. Bu dilçilikdə işlənir. Dilçilikdə sözün kökü ifadəsi var, işlənir. Həm ümumiştirək sözdür, həm riyaziyyatda var kök işarəsi, bilirsiniz, ədədləri kökün altına salırlar, çıxardırlar.
Eləcə də biologiya elmində də ağacın kökü ayrıca elm kimi öyrənilir. Və beləliklə kök sözü görür ki, həm müştərək sözdür, həm də bir neçə elm sahəsində termin kimi işlənə bilən söz olur. 14-cü sualımız belədir. Hansı daha geniş yayılıb və niyə? Yəni milli terminologiya yoxsa alınma terminologiya daha çox yayılıb? Əlbəttə ki, alınma terminlər daha çoxdur, terminologiya daha üstündür. Çünki bunlar yəni alınma terminologiya milli terminologiyanı üstələyir. Çünki niyə görə? Çünki bunlar beynəlmiləl səciyyə daşıyır. Yəni alınma terminologiya bayaq sadaladığımız sözlər sintaksis, morfologiya və s. da belə sözlər çoxdurlar. Metafor, metonimiya, sonra və s. çoxlu sözlər, həmin sözlər ki var, yəni bu cür alınma terminologiya ki var, bu sözlərin çoxu beynəlmiləl xarakter daşıyır. Yəni digər dillərdə də eyni ilə işlənə bilən sözlərdir. Ona görə də belə sözlər daha üstündür. Və belə sözləri ümumiyyətlə dildə dəyişmək düzgün deyil. 15-ci sualımız belədir. Elmin dili beynəlmiləşərkən dildə nə baş verir? Yəni belə olur da elə bir ki, bu elmi üslub olduğuna görə terminlərdən çox istifadə olunur və alınma terminlərdən gördü ki, çox istifadə olunur. Beləliklə nə olur? Elmin dili beynəlmiləlləşir. Yəni beynəlmilər sözlər üstünlük təşkil edir. Bu zaman nə baş verir? Bu zaman baxın, burada qeyd olunub nə baş verir? Beynəlmilər terminlər milli terminləri sıxışdırır. Bu bir. İkinci, elmi üslub daha çox formullara, şərti işarələrə meyilli olur. Çünki formullar şərti işarələrə ona görə meyilli olur ki, həm konkret olur, qısa olur, həm də dünya dillərinin hər birinə yayıla bilir. Çünki işarə hər bir dildə dəyişmədən eyni ilə qalır. Bax, ona görə də elmi üslub formullara, şərti işarələrə meyilli, daha çox meyilli olur. Və bir də üçüncü də budur ki, elmi məlumat və araşdırmaların nəticələri daha çox beynəlxalq dillərdə, ingilis, alman, rus və s. dillərdə elan edilir. Yəni, hər hansı bir elmi nailiyyət varsa əgər, bu elmi nailiyyət az yayılan dillərdə yox, daha çox, bu aydın məsələdir ki, hazırda daha çox ingilis dilində, rus dilində, alman dilində elan edilir. Burada fransız da var, amma onların adını çəkmək istəmirəm. Demək, elmi məlumatlar, araşdırmalar və bunların nəticələri daha çox beynəlxalq dillərdə elan edilir. Çünki beynəlxalq dillər dünyanın hər yerinə yayılmış dillər olur. 16-cı sualımız belədir. Elm sahələri necə qruplaşdırır? Elm sahələri üç cür qruplaşdırır. Birinci, humanitar elmlər. Bura daxildir tarix, fəlsəfə, filologiya, psixologiya, bir də sosiologiya. Və filologiya deyəndə ədəbiyyatşünaslıq, dilçilik və tərcüməçilik də bura daxil olur. Demək, humanitar elmlər nə olur? Tarix olur, fəlsəfə olur, filologiya olur, psixologiya olur və sosiologiya olur. İkinci, təbiət elmləridir. Təbiət elmləri, biologiya, tibb və coğrafiya bura daxildir. Və üçüncü, texniki elmlər, riyaziyyat, fizika, kimya əsasən bu elm sahələrinə aid olur. 17-ci sualımız belədir. Müxtəlif elm sahələrinin dili necə olur? Elmin hansı sahəsi olur olsun, bunun heç dəxli yoxdur. Bütün elm sahələrinin, müxtəlif elm sahələrinin dili eyni üslubda olur. Elmi üslubda. Yəni, bütün elm, hansı elm sahəsi olur olsun, istəyir təbiət, istəyir texniki, istəyir humanitar elmlər olsun, bunların hər biri elmi üslubda yazılmış olur. 18-ci sualımız belədir. Hansı elm sahəsinin üslubu daha çox milli olur humanitar? Demək, humanitar elmə aid terminlər daha çox milli xarakter daşıyır. Təbiət elmlərinin üslubu necə xarakter daşıyır? Beynəlmilər xarakter daşıyır və texniki elmlər o da beynəlmilər xarakter daşıyır. Demək, elmin 3 sahəsi var. Hamısının dili elm üslubdadır. Yəni, hər birində yazılan əsərlər, elm əsərlərin hər biri elm üslubda yazılır və bunlardan humanitar elmə aid olan terminlər daha çox milli xarakter daşıyır. Amma təbiət və texniki
elmlərə aid olan əsərlərin üslubu oradakı demək terminlər daha çox beynəlmiləl xarakter daşıyır. Elmi üslub haqqında bu qədər. Növbəti dərsimizdə biz publisistik üslub haqqında danışacağıq. Hər birinizə uğurlar arzulayıram. Videonu dinləyəndən sonra münasibət bildirməyinizi xahiş edirəm. Yaxşı və yaxud da pis rəy yazmağınızı xahiş edirəm. Daha nələri görmək istəyirsiniz? Nəyi yaxşı başa anlaya bilir? Mən daha doğrusu nəyi mən daha yaxşı anlada bilirəm? Nəyi bir qədər zəif anladıram? Bunların hamısını rəylərdə qeyd eləsəz, mənə kömək etmiş olarsınız bir növ. Sağ olun, var olun. Və sonda yanvar qrupu artıq gələn həftədən yox, o birisi bir həftədən sonra başlayacaq dərsə. Qoşulmaq istəyən varsa, MİQə və yaxud da sertifikasiyadan hazırlaşmaq istəyən varsa, müraciət eləyə bilər. Hələlik, sağ olun.